Salam, əziz real izləyiciləri. Parisdəyik. Bura təkcə Viktor Hugo'nun vətəni deyil. Bura təkcə Honoré de Balzac'ın vətəni deyil. Mopassan'ın vətəni deyil. Bura eyni zamanda Əlmərdan bəy Topçubaşovun vətənidir. Ceyhun bəy Hacıbəylinin vətənidir. Təsəvvürləyirsiniz, 1919-cu ilin 28 mayında, yəni Cumhuriyyətimizin bir ilinin tamamında onlar Parisdə, Paris Sülh Konferansında Amerika prezidenti Woodrow Wilson'la görüşə nail olublar. Sonralan Əlmərdan bəy Topçubaşov yazırdı ki, bu görüş çox əhəmiyyətli, çox mühüm bir görüş idi. Niyə? Çünki həmin illərdə həqiqətən də Antanta üzvü olan dövlətlərin, dövlət başçıları heç bir ölkələrin nümayəndə heyətlərini qəbul eləmirdi. Yalnız Azərbaycanın, müstəqil Azərbaycan Cumhuriyyətinin nümayəndə heyətini başda Əlmərdan bəy Topçubaşov olmaqla Woodrow Wilson qəbul elədi. Həmin vaxt nümayəndə heyətimiz Woodrow Wilson'a memorandum təqdim etmişdilər. O memorandum ki, onu hələ İstanbuldaykən Əlmərdan bəy Topçubaşov, Əhməd bəy Ağayev, Ceyhun Hacıbəyli işləyib hazırlamışdı və memorandum 6 bənddən ibarət idi. Bu bəndlərdə nələr ehtiva olunmuşdu? Azərbaycan Cumhuriyyətinin tanınması, Wilson'ın prinsiplərinin Azərbaycana da şamil edilməsi, Azərbaycan nümayəndə heyətinin Paris Sülh Konferansında təmsilçiliyi və s. və ilaxır. Bu görüş çox əhəmiyyətli bir görüş olduğu üçün hətta ingilis qəzetləri də o vaxt bu görüşü öz səhifələrində işıqlandırmışdılar. Və Azərbaycan Cumhuriyyətinin nümayəndələri gələcəyə çox nikbin baxırdılar. Bu görüşdən çox şey arzuluyurdular. Təəssüf ki, cəmi bir il sonra 1920-ci ildə aprel işğalı onların bütün planlarını alt-üst elədi. Paris onlar üçün ümid yeri idi, sevgili bir məkan idi. Amma ondan sonra Paris onlar üçün cəhənnəm əzabı oldu. Ta ki 1934-cü ildə Əlmərdan bəy Topçubaşov aclıq, səfalət içində dünyasını dəyişdi. Ondan sonra Ceyhun Hacıbəylini də heç yaxşı aqibət gözləmirdi. Real TV-də yaxın bir neçə gün ərzində Parisdən hazırladığımız süjetləri izləyəcəksiniz. Bizi izləməkdə davam eləyin. Salamat qalın.